Lenzimiz açılmamış 11 getmişdi. Sadece arka ısınmıştı. Dedi kardeşim bunu yığ Silver 17 Pro. Bir de Silver getirdik. Knopka ile anar lenti. Korkusun ideallıdır. İdeal vəziyyəti yazacağım. Hazır vəziyyətini göstərəcəm. Qiymət verərsiniz. Səhifəmizdə like və takip etməyi də unutmayın. Yəni də çox sağ olun bizi izlədiyiniz üçün. İnşallah qiymət verərsiniz. Deməli ki qardaş bunun zayt yenə bir problem var. Şunu takıram oturmur. Onu da dəyiş. Baxdıq ki dəyişməyə ehtiyac yox. Niyə? Yanına baxın. Zəkirindən çıxan. Benim kardeşim bunu değişmeye ehtiyac yoxdur. Bu niye var o? Yok ya. Çip. Bir yandaki sıvı bantımız olmalı da yani. Neyse ki dokunmadan sıvı bandı yapacağım. Video. Ben istedim ki nəticəni belə paylaşım. Həqiqətən ideal. Sıvı bandı yapışdırdık, ekran tam oturub, sizə kimi. 20 saniyə termometre üstü yerləşdirdim. Bütün funksiyalardakı işləkdir. İdeal. Zayt yerləşim hamısı təmizlədik, sizə kimi. Kim lazım olsa görə bilər. Qızın alışdakı yəni öz yerini mövcuddur.